düşündük ki, Qur'an-ı Kerimin təbiri ilə desək, rəhmətən lil aləmin olan, aləmlərə rəhmət olan Peyğəmbərimizin və imamət samasının parlaq ulduzlarından olan İmam-ı Cəfər-ül-Sadiq 6-cı imamımızın dünyaya gəlim doğum günləridir. Biz bu iki böyük bayram münasibəti ilə bütün dünya müsəlmanlarını, əhl-i beyt sevərləri və siz əzizlərimizi başda hamımızın cismi, canı, hər nəyimiz var fəda olduğu zamanə imamı, ağamız İmam-ı Zaman əleyhissalamın səmimi dildən, qəlbdən təbrik edirik. Allahdan diləyək, o günümüz olsun, bu günümüzü ağamızın gəlişi ilə birgə keçirək. Əlbət, Peyğəmbərin mövludu ilə bağlıdır deyə elə məhz Peyğəmbərin həyatı haqqında, onun bizim üzərimizdə olan ilahi haqları və biz nələr etməliyik, bu söhbətlər ətrafında danışacaq. Sözümüzə Qur'an-ı Kerimin Ənbiya surəsinin, Peyğəmbərlər surəsinin 107-ci ayəsi ilə başlayıram. Allah buyurur, وَمَا أَرْسَلْنَاكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Ya Peyğəmbər, mən səni aləmlərə rəhmət olaraq yolladım. Peyğəmbərin varlığı həm bəşəriyyətə, bütün insanlara, hətta başqa canlılara, mələklər belə daxil, hamısına rəhmətdir. Doğrudan Peyğəmbərin şəxsiyyəti haqqında, onun məqamı kimliyi haqqında istəsə nəsə deyək, Yəcizül bəyanu ən vəsvih və yuharrul cinanu ən idraki məqami. Nə dilimizdə o qüdrət yox ki, həzrət olduğu kimi vəsv eləyə, onu insanlara çatdıra, nə o düşüncənin, o əqlin sahibi deyilik ki, Həzrətin məqamını dərk edək. Yəni, dilimiz onun vəsfindən, əqlimizsə onun düşüncəsindən acizdir. Və acizliyimizin ispat və təsdiqi Allahın elə bu ayəsi ilə, bu kəlamı ilə, bu sözü ilə hədisi qüdsüdə söylədiyi kəlamla təsdiqin tapır ki, Allah Peyğəmbərə buyurur ki, Ləvlakə, ləvlakə, ləmə xələqtül əflak. Ya Peyğəmbər, əgər mən səni yaratmasaydım, mən heç nəyi yaratmazdım. Yəni, hər nəyi yaratmışam, sənə görə yaratmışam. Belə bu söz bəs eləyir Peyğəmbərin şəxsiyyəti, məqamı və onun kimliyi haqqında. Yəni, əqlüvə gələr-gəlməz. Hər nə təsəvvür eləyirsən elə, Peyğəmbər ondan artıqdır. Hətta Peyğəmbərin həyatına qısa baxış etməzdən öncə Allah rəhmət eləsin Şia aləminin ən tanınmış simalarından və mütəfəkkirlərindən biri olan Şeyx Bəhai Əleyhir Rəhməni Kəşkül əsərində bu danışacağım hədisi nəql eləyir. Və hətta Zəxairül Uqba Misir çapı ilə 80-cı səhifədə bu deyəcəyim və danışacağım hədis orada qeyd olunub. Yahudi alimlərindən biri bir gün birinci xəlifənin dövründə, xilafəti dövründə, Əbu Bəkir ibn Quhafənin dövründə gəlir xəlifənin yanına, deyir mənə Peyğəmbərin osafını, Peyğəmbərin sifətlərini mənə deyinən. Yəni, Peyğəmbər hansı sifətlərə malik olub? Peyğəmbərin sifətlərini mənə deyir, vəsv elə. Əbu Bəkir cavabında deyir, düzdür mən, Peyğəmbərlə çox bir yerdə olmuşam. Hətta o mağara Allah həccə gedənlərimizin ziyarətin qəbul gedməyi barusunda intizarında olanlara həccə görməyi nəsib eləsin inşallah. O mağara ki var ki, ilk ayənin nazil olduğu və hətta o dağda Hira mağarası ki, tarixə keçərlidir və orada hicrət eləyərkən o dağın içərisində, o mağaradakı Peyğəmbər Əbu Bəkir gizlənmişdilər. Deyir, düzdür mən həmin o mağarada Peyğəmbərlə bir yerdə olmuşam. Amma istəyirsənsə Peyğəmbərin sifətlərini biləsən,
əmsi oğlu Əli ibn Əbi Talibdən xəbər al. O, Peyğəmbərin bütün sifətlərini, Peyğəmbərin hansı sifətlərə sahib olduğunu və malik olduğunu sənə söyləyər. Bu Yahudi alimi gəlir Əli əleyhissalamın yanına, Peyğəmbərin sifətini soruşduqda deyir, Peyğəmbərin sahib olduğu sifətləri mənə deyə bilərsən, mənə söyləyə bilərsən. Ağamız Əmirül Möminin Əli əleyhissalam bu Yahudi aliminə deyir ki, Allah bu verdiyi neymətləri, yəni bəşərə, bəndiyə verdiyi neymətləri sən saya bilərsən mənə. Deyir ki, axı Allah nə qədər neymətlər yaradıb, bəşərin həddinə deyir o, yaratdığı bütün canlıları, gülləri, adicə məsələn, bir gülün neçə rəngi var? Məsələn, bir bitkinin neçə növü var? Ağac, meyvələr və s. Deyir ki, ya Əli, bunları ki saymaq olmaz. Bəli, Allah Qur'an-ı Kerimdə Mübarək Nəhl Suresinin 18-ci ayəsində, Balarısı Suresinin 18-ci ayəsində buyurur, Və in təuddu ni'mətəllahi la tuhsuha, İnnəllaha ğafurur rahim. Əgər Tanrının sizə verdiyi neymətləri siz saymaq istəsəniz, sayıb qurtara bilməzsiniz. Doğrudan da Allah mehriban və bağışlayandır. Yəni biz Allahın verdiyi nemətləri saymaqdan acizik. Əli əleyhissalam buyurur ki, sən ki deyirsən ki, mən dünya, mal, dövlət, Allah verdiyi bu bitkilər nə yaradıbsa onu çoxdur saya bilmərəm. Qur'an-ı Kerimdə Allah buyurur, məta'ud dünya qəlilun. Ayələrin birində Allah buyurur ki, dünya məta, bu dünyada yaratdıqlarım azdır. Deyir, əgər Allah bu dünyada yaratdığını ki, sən deyirsən çoxdur, saya bilmərəm, Allah deyir, bu azdır. Qələm surəsi ayə 4-də Allah Peyğəmbərə nə buyurur? İnnəkə lə'alə xulqin azim. Ya Peyğəmbər, sən böyük əxlaq sahibisən, əzəmətli bir yaradılmış varlıqsan. Əgər bu dünya da yaratdıqlarına ki deyirsən çoxdur saymaq olmaz. Sən əgər azı saymaqdan acizsənsə, əgər bir varlığın haqqında, yaratdığının haqqında Allah əzim deyərək, böyük, əzəmətli varlıq, əxlaq sahibi deyərək söyləyirsə, mən onun vəsflərin, onun sifətlərini sənə necə saya bilərəm? Doğrudan Ağa Rəsulullahın varlığı bəşəriyyət tarixinin Rəbbimiz tərəfindən ən böyük ilahi neymətidir. Qısaca həyatına nəzər salmış olsaq, bildiyimiz kimi məqamına baxsaq, Xatəmül Ənbiyadır. Peyğəmbərlərin sonuncusudur. Yəni, ən sonuncu Peyğəmbər olaraq məqam sahibi adı Muhammed sallallahu aleyhi ve alihi ve sellem. Künyəsi Əbül Qasim. Bildiyimiz kimi ərəblərdə atanı böyük övladın adı ilə səsləyərlər. Ağa Rəsulullahın tarixin yazdığına görə övladları 3 oğlu olub və 4 qızı. Amma bu 7 övladın içərisində məhz təkcə qızı Zəhra salamullah əleyhə qalıb. Yəni, hətta 2 yaşında və 2 yaşından da tez Ağa Rəsulullahın övladları dünyasını dəyişib. 3 demək, bəli, oğul, 4 qız, 7 övlad içərisindən məhz biri xanım Zəhra salamullah əleyhə qalıb və elə onun vasitəsilə də Peyğəmbərin nəsli, onun təbii ki, yeganə varisi olduğundan Peyğəmbərlik sülaləsi məhz elə xanım Zəhra salamullah əleyhanın vasitəsilə. Və Peyğəmbərin ləqəbinə gəldikdə neçə ləqəbi var, amma o ləqəblərin içərisində ən məşhuru Rasulullah deyir, Allahın Rəsulu. Hər Peyğəmbərə, məsələn, Həzrət-i Nuhda Nəciyullah, Musa Kəlimullah, İsa Ruhullah, İbrahim Xəlilullah, hər Peyğəmbərin bir ləqəbi olduğu kimi, Ağa Rəsulullahın da ən məşhur ləqəbi Rəsulullah, Allahın yer üzərinə yolladığı
elçisi mənasını və bir də əmin, bizim el arasında emin deyərlər, amma əslində ərəm mənşəli addır. Əmin, düz danışan. Hətta Peyğəmbər peyğəmbərliyə məbus olmazdan öncə ərəblər arasında əmanət saxlamaqda məşhur idi. Əgər biri səfərə gedərdisə, qiymətli daş-qaşıya pulu olardısa, gətirib Peyğəmbərin yanına qoyardı. Çünki o əmin ləqəbini, əmanətə xəyanət etməyib, əmanətə sahib çıxmağı artıq o şöhrəti dillər əzbər olduğundan insanlar arasında əmin ləqəbi verilmişdi. Düz danışan, əmanətə sahib çıxan mənası. Və atasının adı Abdullah idi və anası Aminə. Peyğəmbərimizin dünyaya gəlməsi Rəbiüləvvəl 2 tarix var. Əhl-i sünnə qardaşlarımızın tarixi mənbələrinə görə Peyğəmbərimizin dünyaya gəlməsi Rəbiüləvvəl ayının 12-si, amma məşhur tarixə görə 17-si. Ona görə bu 2 tarixin arası ki, Rəbiüləvvəl ayında bu 5 günü 12-si ilə 17-si ki, 5 gün edər, elə bunu Mövlud həftəsi deyərək qeyd edirlər. Əlbəttə ki, cümə günü də bugün əlavə bir bayram. Və Peyğəmbərimizin bildiyimiz kimi dünyaya gəlməsi, dünyaya gəldiyi yer Məkkə-i Müəzzəmədədir və Peyğəmbərlik müddətinin Peyğəmbərlik ləqəbi ilə Nəbiyyullah, Rasulullah məqamı ilə məhz Rəcəb ayının 27-si Ammul filin 40-ında bildiyimiz kimi Peyğəmbər dünyaya gəldiyi il Ammul fil ili ilə götürülür. Amma Hicri qəməri təqvim isə Peyğəmbərin Məkkədən Mədiniyə hicrət eləməsi ilə götürülür. Yəni Peyğəmbərimiz 40 yaşındakı Peyğəmbərliyə çatıb və 13 il Məkkədə, amma 10 il Mədinədə peyğəmbərlik edib. Yəni 40 yaşında peyğəmbərliyə çatıb, 23 il onun peyğəmbərlik müddətidir. 23 ilin 13 ilini Məkkə və 10 il isə Mədinə dönəmi dövrlərini əhatə edir. Niyə həmin ilə Ammul fil ili deyirdilər? Çünki Peyğəmbərimiz dünyaya gəldiyi il Əbrəhə əleyhillərinə vəl əzab fillərlə Kəbəni dağıtma. Tarixdə neçə dəfə Kəbənin dağılması üçün yəni hücumlar edilib. Onlardan biri də Əbrəhənin qoşunu fillərlə. Quran-ı Kərimdə əlhamdülillah aramızda tələbə, ustad yoldaşlarımız, Quran oxuyan qardaşlarımız var. Fil surəsi məhz elə Quran-ı Kərimdə 30-cu cüzdə bu hadisədən danışır. Ayən ilə ilki Əuzu billahi minəşşeytanirracim Ələm tara keyfə fəalə rabbukə bi əshabil fil. Sən Rəbbinin fil əshabı ilə necə davrandığını görmədin mi? Ta ayəni deyir, Və tərmihim bi hicarətin min siccil fəcəaləhum kə əsfin məəkul. Və o fillərlə gəldikdə tarixdə yazılıb, kiçik bir daşlarla oddan olaraq Tanrı tərəfindən indirilərək və elə fillərin orada insanların gözü qarşısında Kəbə ki, Allahın şuarlarından, Allahın o görünən qüdrətinin simvollarından biridir ki, yer üzərində onun qorunması üçün Peyğəmbərin də həmin ildə dünyaya gəlməsi elə Ammul fil adı ilə fil ili deyərək tarixdə bugündə qalmaqdadır. Və Peyğəmbərimizin bildiyi kimi hamımıza bəlli olduğu kimi 63 il ömr eləmiş və onun vəfat səbəbi, ölüm səbəbi, şəhadət səbəbi isə biz ətində danışdıq onun tarixin zəhər verilmə vasitəsilə Peyğəmbərə də zəhər veriblər, zəhərlənmə vasitəsilə və qəbri şərifi isə Həzrətin öz müqəddəs şəxsi evi İndi hal-hazırda Mədinə məscidinin elə bir hissəsi kimi götürülüb və Peyğəmbərimizin dünyaya gəlmə və uşaqlıq illərinə nəzər salsaq, bildiyimiz kimi, tarixdən bizə məlum olduğu kimi, Peyğəmbərimiz dünyaya gəldikdə, hətta ana bətnində bəzi tarixlər 6 ay, bəzilər 8 aylıq olduğu halda
atası dünyasını, Abdullah dünyasını değişir ve dünyaya göz açdıqda artık atası dünyasını değişmişdi. Tarix bu cür qeyd edilib. Ve Ağa Resulullah 6 yaşına kadar anasıyla 6 yaşa çatdıqda anası Aminə də dünyasını değişir, vəfat edir. Yəni 6 aylığında bir tarixə görə atası Abdullah və 6 yaşındasa anası Aminə dünyasını değişir. Və həmin o illərdən ata babası Əbdülmüttəlibin himayəsində qalır. Və Əbdülmüttəlib Peyğəmbərin 8 yaşı olanda, yəni 2 il idi ki, baba himayəsində qalırdı. Babası Əbdülmüttəlib də dünyasını dəyişdikdən sonra artıq övladları, qohumlar arasında bölürdülər himayəyə götürmək üçün. Peyğəmbər də Əli əleyhissalamın atası, yəni Əbu Taliblə ki, əmoğlu hesab olunur Peyğəmbər. Əbu Talib Peyğəmbəri öz himayəsinə alaraq tərbiyyət edir və cavan vaxtlarında Peyğəmbəri Əbu Talib əleyhissalam özü ilə ticarətə aparardı. Hətta ilk ticarətə Şama gedməsi Peyğəmbərin 22 yaşında yazıblar ki, Əbu Talib özü ilə aparardı və 25 yaşında Xədicə salamullahi əleyhala izdivac edir. Peyğəmbər 25 yaşında olarkən, yəni peyğəmbərliyə yetişməzdən 15 il öncə Xədicə salamullahi əleyhala izdivac edir və ilk peyğəmbərlik dönəmində zamanında xanım Xədicə salamullahi əleyha və İmam Əli əleyhissalam Peyğəmbərə iman gətirirlər. Amma tarixdə Xədicə salamullahi əleyha ilə Əbu Talibin vəfatı eyni ilə düşüb və hər ikisi Xədicə salamullahi əleyha vəfat etdikdən sonra və Əbu Talib ki, nüfuz Qureyşin aqsaqqalı idi, söz sahibi idi, tayfa başçısı idi. Onu ilə məsləhətləşərdilər. Amma bu cavanlığından Peyğəmbərin fikri ilə barışmayanlar Əbu Talibin qorxusundan və artıq öz fikirlərini söyləyərkən etiraz edə bilmirdilər, çəkinirdilər. Amma Peyğəmbər Xədicə salamullahi əleyhanın vəfatı və Əbu Talibin vəfatından sonra şiddətli zülümlərə və əziyyətlərə məruz qalır və tarix həmin ili Ammul Huzn, hüzn ili, kədər, qəm, qüssə ili adlandırır. Ammul Huzn deyərək. Və həmin orada ki, artıq Peyğəmbəri mühasiriyə alırlar və Peyğəmbərin ən çətin anlarından biri hicrət dönəmində. Artıq 13 ildir ki, Məkkədə Peyğəmbər öz fikirlərini söyləyir, amma müşriklərlə qarşı-qarşıya dururlar, qarşı-qarşıya gəlirlər və Leylətül Məbit, o bəlli gecə ki, Quran-ı Kərimdə Əl-Bəqərə surəsinin 207-ci ayəsində Allah bu haqda danışır. وَمِنَ النَّاسِ مَنْ يَشْرِي نَفْسَهُ ابْتِغَاءَ مَرْزَاتِ اللّٰهِ وَاللّٰهُ رَعُوفٌ بِالْعِبَادِ O an idi ki, bir nəfər ölümünü gözə alıb Peyğəmbərin yatağında yatmalı idi. Çünki onlar pusqu qurmuşlar, gecənin bir yarısı müşriklər Peyğəmbərin yatağına hücum edib, onu qətlə yetirmək istəyirdilər. Amma heç bir səhabə qeyrəz Əli ibn Əbi Talib bu şücaətdə, bu cəsarətdə tapılmadı ki, Peyğəmbərin ölüm yatağına girə. Çünki bilirdilər ki, artıq orada yatmaq, ölümlə üz-üzə durmaq və ölümə dik baxmaq mənasını ifadə edir. Amma Əmirül Möminin Əli əleyhissalam Peyğəmbərin yatağında yatır və onlar elə bilir ki, Peyğəmbər yataqdadır. Ayə buyurur, وَمِنَ النَّاسِ مَنْ يَشْرِي نَفْسَهُ ابْتِغَاءَ مَرْزَاتِ اللّٰهِ O şəxs ki, Allahın razılığını əldə etmək üçün canını satmış. İnsan üçün can əzizdir. Baxın, adətən
yol hadisələrində qəza vaxtı o sürücü tərəf yox, əgər yuxlamış olsa, yanında da otursa, o özündən asılı olmayaraq öz tərəfini qaçırır, sağındakı vurur. Yəni can insan üçün sağındakı ata da ola bilər, övlad da ola bilər, ana da ola bilər. Yəni candan keçmək çox ağır məsələdir. Hətta yuxlu da olsun, yuxlu canı qoruyursan. Amma Əmirül Müminin Əli əleyhissalam ayədə buyurur: "Və minən nasi men yəşri nəfsəhu ibtiqa-mərzatillah." Yəni insanlar içərisində belələri də var ki, Allahın razılığını əldə etmək üçün öz canını satar, öz canından keçər. Ayədə buyurur: "Vallahu raufun bil ibad." Allah yaratdıqlarına çox rauf və mehribandır. Və Əli əleyhissalamın oradakı hadisəsi, fədakarlığı, onda işimiz yox. Elə ki Peyğəmbər Mədiniyə hicrət eləyir və həmin il artıq tarixdə Hicri qəməri təqviminin, yəni artıq Beysətin, Peyğəmbərin Beysətindən 13 il keçirdi, Beysətin 13-də ki Mədiniyə hicrət eləyir və Beysətin 3-dən Hicri qəməri təqviminin başlanğıcı olur. Və o hicrətlə Məhərrəm ayına düşdüyünə görə elə ilin ilk ayı da Məhərrəm ayı götürülür və hesab edilir. Və üstündən tarix yazdığına görə artıq hicrətin 8-ci ili idi. Peyğəmbər Məkkədən Mədiniyə 8 il idi ki, artıq hicrət eləmişdi və orada İslam ordusunu yaradaraq, İslam ölkəsini yaradaraq, mərkəzləşdirərək artıq müşriklərlə savaş başlayır. Yəni Ühüd müharibəsi, Əhzab müharibəsi və s. hicrətin 8-ci ilindən mütəmadi. Amma Peyğəmbər Məkkənin fəthindən sonra, fəth etdikdən sonra artıq Peyğəmbərin daha nüfuzunun söz sahibinin bütün ətraf ölkələrdə belə söz sahibi olması gün kimi aydın idi. Amma bunların hamısını qəbul etməklə yanaşı, Peyğəmbərin insanlarla xoş davranışı olur, xoş əxlağı olur. Və Peyğəmbər bizim üçün ən gözəl nümunədir. Üsvətun həsənə, Qur'an-ı Kerim ən gözəl nümunə Peyğəmbər və Əhl-i Beyt əleyhissalam bizlərə nişan verir. Əgər biz istəsək, Allah istəyən bəndə kimi həyatda yaşayaq, Allah bizdən razı qalsın, onda gərək biz Peyğəmbər və Peyğəmbər ailəsinin tarixi hadisələrinə və davranışlarına baxaq. Hətta tarixdə yazırlar, bir gün Ağa Rəsulullah qız uşaqlarının ağlamasına bəzən insanın dözümü taqəti olmaz. Ağa Rəsulullah rəhmətən lil aləmin olduğu üçün bir dəfə bir yerdən keçərkən bir xanımın, bir qızın az yaşlı ağlamaq səsini eşidir və bir az gedir, geri qayıdaraq səbəbini soruşduqda buyurur ki, Mövlam ağam mənə bazardan almağa, nələrsə almağa pul vermişdi. Mən həmin pulu itirmişəm və axtarmışam, tapa bilməmişəm. Mövlamın, ağamın qorxusundan mən evə qayıda bilmirəm. Ağa Rəsulullah soruşur, həmin itirdiyi məbləği ona verir, buyurur ki, ged Mövlanın yanına, ağanın yanına, pulda itirdiyi haqda heç deməyəsən, söyləməyəsən. Və bu ağlamağa davam edir. Peyğəmbərin mülayim olmasını yəhudilər də, nəsranilər də, məsihilər də, hətta müsəlman olmayanlar da onun rəftarında bir cazibiyyət, cəzbiyyət vardı. Ondan danışan, söhbət eləyən müsəlmanlığı qəbul eləyərdi. Çünki gözəl əxlaqla, davranışla onlarla söhbət edərdi. Buyurur, ya Rəsulallah, düzdür bu pulu verdin, amma mən gecikdiyim üçün məni yenə də danlama və vurma qorxusu içimdə var deyə gedə bilmirəm. Ağa Rəsulullah düşür qabağına, onu ilə gəlir ta o Mövlanın qapısını edəcəm. Və uzadan bir dəfə əsa indikindən fərqli olaraq tarixin yazdığına görə, təbii ki, indiki kimi hasarlar, məsələn, qapılar filanlar yox idi. Kənardan çağırardılar. Əgər salamın cavabı verilərdisə, gəl
anlamı idi. Verilməzsə iki məna daşıyırdı. Ya evdə kimsə yoxdur, ya varsa amma gəlişə izin yoxdur, icazə yoxdur. Bu iki rəmzi məna verirdi. Ağa Rəsulullah uzadan salam verir, əssəlamu aleykə deyərək cavab gəlmir. İkinci dəfə salam verir, cavab gəlmir. Üçüncü dəfə salam verəndə ev yiyəsi cavabı alır, Peyğəmbərin qarşısına gəlir. Həzrət buyurur, nədən bəs mən birinci və ikinci dəfə salam verdikdə cavabını almadın? Buyurur, ya Rasulallah, sənin səsün müştağıydım, sənin səsün təbii ki intizarını çəkirdim deyə istədim. Yenidən salam verəsən, sənin səsi eşidim deyə. Həzrət o hadisəni danışır, buyurur, ya Rasulallah, nəinki mən bundan narahat olaram, inciyərəm, siz gəldiyiniz üçün hətta mən bunu Allah yolunda azad edərəm. Odur ki, Peyğəmbərin əxlaqı insanlara nümunə idi. Son olaraq Peyğəmbərdən bir hədis deyəm və bugünlük ilə söhbətimi bitirəm. Ağa Rəsulullah buyurur, dörd bir hədisdə altı şey var, altı kəsdə olsa daha yaxşıdır. Yəni, birdən o altı nəfərdə olmasa da öz-özlüyündə yaxşıdır. Amma altı nəfərdə olsa daha yaxşıdır. Buyurur, sittətü əşyain həsən və lakinnəha fi sittin əhsən. Altı şey var ki, öz-özlüyündə yaxşıdır. Amma altı nəfərdə olsa, o daha yaxşı olar. Birincisi buyurur, əl-ədlü həsənun və lakin fil umarai əhsən. Ədalətli olmaq, dürüst olmaq öz-özlüyündə yaxşıdır. Qadın ola, kişi ola, vəzifədə ola, adi bir vətəndaş ola, fərq eləməz ki. Ədalətli olmaq hamı bir dəqiqə ədalətin axtarışındadır, çağrışındadır. Buyurur, ədalət öz-özlüyündə yaxşı bir şeydir, amma hakimlərdə olsa o daha yaxşıdır. Çünki rəiyyətlə zülümlə keçinməz. Onların haqlarını, onların hüquqlarını icra edər. Öz-özlüyündə yaxşı bir şeydir. Amma söz sahiblərində, iş başında olanlarda olması daha yaxşıdır. Əs-sabru həsənun və huvə minəl füqarai əhsən. Ağa Rəsulullah buyurur, səbirli, təmkinli olmaq öz-özlüyündə yaxşı bir şeydir. Amma yoxsul, kasıb insanda bunun olması daha yaxşıdır. Yəni, İmkanın olsa da səbirli olmaq yaxşıdır. Xanım da olsun, kişi də olsun, söz sahibi də, işçi də olsun, müdür. Yəni, səbirli olmaq öz-özlüyündə yaxşı bir şeydir. Amma yoxsulda, kasıbda, imkansızda olması daha yaxşıdır. Allah heç kimi yoxsulluqla, kasıblıqla, fəqirliklə imtihana, sınağa çəkməsin. Və xüsusilə Allah bizi dost, düşmən, cəmiyyət, xüsusilə ailə övladlarımızın yanında bizi xəcalətli eləməsin. Amma yoxsulda olması daha yaxşıdır. Çünki o yoxsulluğun küfrə açdığı qapı çox yaxındır. Yəni, insan yoxsul olanda görərsən, şeytan vəsvəs eləyər, oğurluğa da yol atar, əl atarsan, yalan danışmağa da əl atarsan, heç bacarmadığın bir işi mən bu üzrə mütəxəssisəm, peşəkaram deyib, o işi sən edədə bilərsən. Yəni, o imkansızlıq insanı bu yollara vadar eləyər, çəkər. Odur ki, buyurur, yoxsulda olsa daha yaxşı olar. Yəni, səbri ilə, yəni, varlılıq birinin taleyində təqdir ilahi deyir ki, o qədər varlı, o qədər imkanlı, o qədər iş başında olub, sonra aqibəti gün kimi məlum olanlar var. Amma o qədər olub ki, heç, məsələn, geyməyi paltar olmayıb, məsələn, yamaqla geyinib, amma sonda aqibətdə hansı yerə çatıb. Yəni, nə yoxsulluq, nə də varlılıq sənin mənim taliyimdə hətmi olaraq yazılmayıb. Niyə görə əl-əleyhissalam kəlamlarının buyurunda buyurur ki, sənə bir sevinc üz verdikdə çox sevinmə və sənə bir kədər, qəm, qüssə, müsibət baş verdikdə çox qəmlənmə, qüssələnmə. Çünki o sevincin ardıca qəm, qüssə, o qəmin qüssə, ardıca
kədər də olur və həqiqətdə də baş verir. Odur ki, üçüncüsü buyurur, Ağa Rəsulullah və tövbətü həsənün və hiyə minəşşəbabi əhsən. Tövbə özü, özü-özlüyündə gözəldir. Qoca ola, cavan ola, qadın ola, kişi ola, fərq eləməz ki, pis işdən tövbə hər yaşda gözəldir, də, hər vaxtda gözəldir. Amma cavanda olması daha gözəldir. Çünki cavanın o qəriz-i batını deyirlər, iç dünyası, o hissləri günaha çılğın olaraq edə bilir. Şərait də var, hər bir şey. Amma o böyülü istəyir ki, insan günaha şərait olu ola. Yəni, Allah biləcək bir özün heç Allah səttarəl-üyubdir. Eyibləri örtəndir. Heç qiyaməti icən mümkündür ki, heç o eyibi açmasın. Bir özün biləsən, bir Allahın bilsin. Amma yenə də hər halda insan cavan ola, qoca ola, pis işdən tövbə etməsi yaxşıdır. Amma cavanın tövbə etməsi daha yaxşıdır. Çünki insan cavankən günahları eləyir. Amma yaşlananda təsəvvür elə, cavankən güclüsən, elə bil bir tikanlı, bir zərərli ağac bəsləyirsən. Ona qədər balacadır, əlü atıb kötüyündən qopara bilərsən, axı güclüsən. Amma əksi olsa, o ağacı bəsləyəsən, böyüyə rişə ata, kök ata, o kök atdıqlaşır axı. Ağac böyüyür, sən də yaşa dolduqca zəifləyirsən. İndi yaşlananda istəyirsən bir güc burasan, ağacı kötüyündən qoparasan, gücün çatmır, mümkünatı yoxdur. Odur ki, tövbə hər halda yaxşıdır. Amma cavanda olması daha yaxşıdır. Daha yaşlananda istəsən də onsuz günah eləyə bilmirsən də, fikrindən elə o cəhalətdə qalmışsan, istəyirsən nələrsə eləyəsən. Amma ortada bir şey yoxdur, bir şey olmur. O məşhurdur də, ta bayramdır, bunu deyim, ustadlardan biri deyil. Allah rəhmət eləsin Ayətullah Müşkini ağanı, əxlaq ustadlar, böyük kitabları da vardı. Bir neçə il bundan öncə mərhum olub. Da biraz gülməldi, amma ta sözü çəkdi deyə. Biri dövrünün məşhur elə müəyyən musiqi alətlərindən birini ta adını deməyə utandım. Musiqi alətlərindən birini ifa eləyirmiş. Bir gün ta yaşlanıb gəlir ağanın yanına, deyir ağa, istəyirəm mən tövbə eləyəm. O da əlindədir də, musiqi aləti əlində. O bir musiqi alətidir ki, gərək nəfəsin ola, ağzında düşün ola, bir saksol o ifa eləmək üçün havan olmalı, gücün olmalı. Ağa deyir, nə gözəl, Allah da elə yaratdıqlarına deyib ki, bir tövbə eləyəsən də. Deyib, gözəl bir əməl. Deyib, indi o musiqi aləti ki, illərləndir ki, sən bunu ifa eləmirsən, ha? İndi bir onu bir ifa elə mən görüm. Ha istəyir, dişləri də tökülüb, nəfəs də yox. Deyir, ta bunu çala bilmirsən, ifa eləyə bilmirsən deyə tövbə eləməyə gəlibsən də. Birdən əgər dişin yerində olsaydı, halın yerində olsaydı, tövbə eləməyəcəkdim ki, ta bu yaşdan sonra Allah bu tövbəni neynir? Odur ki, tövbə yaxşı bir şeydir. Cavan ola, qoca ola fərq eləməz. Amma mühüm olan cavanlıqdadır. Hər bir cür imkanın da var, şəraitin da var. Amma günahı bilirsən, bilə-bilə eləyirsən. Bu çox ağırdır. İnanın, bir gün qəflətdən oyansın, vicdanın, tövbə də eləsin, vicdanın ölənə qədər səni boş buraxmaz. Vicdanın sənə əziyyət verər. Ağa Rəsulullah buyurur, Vəl-həyəu həsənun və huvə minən-nisai əhsən. Dördüncüsü budur ki, həyalı olmaq yaxşı bir şeydir. Qadın ola, kişi ola fərq eləməz ki. Amma qadının həyalı olması daha yaxşıdır. Yəni, həya elə təkcə qadın üçün yaranmayıb ki, elə kişi də həyalı olmalıdır. Abrını gözləməli, qorumalı. Amma xanımların həyalı olması daha yaxşıdır. Əl-vərəu həsənun və huvə minəl uləmai əhsən. Günahdan çəkinmək, pəhrizkar olmaq, kimliyindən asılı olmayaraq yaxşı bir şeydir. Amma elm əhillərində, alimlərdə bunların olması daha mühüm və daha yaxşıdır. Yəni,
günahdan çekinmek təkcə elm əhlinə namaz qılana aiddir. Bəzən görürsən, cəmiyyətimiz arasında belə bir psixoloji fikir formalaşıb. Məsələn, bir şey eləyəndə görürsən, dost-dostuna deyir ki, heç utanmırsan, aybdır, sən namaz qılırsan. İndi bu qılmır deyə buna olar. Məsələn, xanımdır, deyir, başın bağlıdır, məsələn, hicablısan, heç utanma. Bu günah ilə hicablıya da günahdır, hicabsıza da. Nəyisə içmək, nəyisə yemək və yaxud da yeməmək qılandan qılmayana fərqi yoxdur ki. Yəni, hər ikisinə bu hökm olaraq Tanrı tərəfindən gəlib. Odur ki, günahdan çəkinmək hər halda yaxşı bir şeydir. Amma elm əhlində, alimlərdə olması daha yaxşıdır. Və sonuncusu, Həzrət buyurur, və səxau həsənin, və huvə minəl əqniyyə əhsən. Səxavətli olmaq, əlaçıqlı olmaq yaxşı bir şeydir. Orta, aşağı, yuxarı imkana fərq eləməz. Amma imkanlılarda daha yaxşıdır. Bilirsiniz mi niyə? Misal olaraq, yoxsulun verəcək 1 manat imkanı çatarsa, bir yoxsula 1 manat verər. Bu öz-özlüyündə yaxşıdır. Mümkündür 1 manat onun çox ehtiyacını ödəməsin. Amma bir dənə imkanlı ola 10 manat verə, 20 manat verə, 50 manat verə, bu daha yaxşıdır ki, o ehtiyacını daha da artıq şəkildə etmiş ola. Amma varlılarda bu daha yaxşıdır. Və hədisdən məlum olan budur ki, bu altısında da altısının olması çox mühümdür. Yəni, birincisi ki, ədalətli olmaq yaxşıdır, imkan iş başında olanlardan, oturanlarda daha yaxşıdır. Hədis demir, bunlarda yoxdur. Amma məlum olan budur ki, bu altısının bu altısında olması çox azdır. Yəni, yoxdur da deyil, ha? Çox mühümdür. Əgər bu altısı, bu altısını gözləsə, çox mühümdür. Bunların əksinə varmış olsaq, əgər biri iş başında ola, söz sahibi ola, amma ədaləti olmaya, zülmlə idarə edə bilirsiniz mi nəyə bənziyər? Əmirun la ədlələh, kəqamamin la qeysələh. Məsumlarımız buyurub ki, əgər biri iş başında ola, söz sahibi ola. Amma ədalətli olmaya, o bənzir, o gürullayan bulud var, ha? Gürullayır, amma yağış yağmır. Nə fayda? Gərək, əgər əkin əkmisənsə, o yağış yağsa mümbit şərait olar da. Amma deyəsən, ortada bir şey olmaya nəticə verməz ki. Səs küysala, gürullaya, amma yağış yağmaya mənası yoxdur ki, faydası yoxdur ki. İkinci məsələdə, fəqirun la səbrələh, Kəmisbahın lazu ələh. Əgər bir nəfər yoxsul ola, imkansız ola, amma səbirsiz ola. Məsələn, Allah kəssin bu yaşayışı, bu nə yaşayışdır, belə yaşamaq, ölüm bundan yaxşı, ölsəydim canım bu tarardı və s. öz sözümüzdə, dilimizdə deyirəm. Əgər birdən yoxsul ola, bu sözlərin sahibi ola, məsumlarımız buyurur, Kəmisbahın lazu ələh. Bu bənzəyir ona ki, bir əvvəl işlədirdi, indi az işlənirdi, işıq çılçıraq var deyə. Neftdən işləyən fanarlar və yaxud da ki, lampalar. Məsələn, lampadır, amma yanacağı yoxdur. Var, amma istifadə olunmur. Fayda verməz ki, dərdə dəyməz ki. Alimun la vərə ələh, kəşəcərətin la səmər ələh. Əgər bir elm əhli ola, amma halaldan, haramdan çəkinməyə, pəhriz eləməyə, pəhrizkar olmaya, o bənzəyir buna ki, meyvə verən ağacın meyvəsi yoxdur. Yəni, əslində, meyvə verən ağacın gözəlliyi onun nəyindədir? Meyvəsindədir. Əgər o meyvə verməsə, dərdə dəyməz. Əgər elm ola, amma əməl olmaya, Əl-alimi bila əməl, kəşşəcəri bila səmər, yəkəl-qovsi bila vətər. Elə bil, oxsuz kamana bənzir. Gedmirsən ova, bir dəstə quş gəlir, ha, ipi çək. Amma ox olmasa hədəfə dəyməz ki. Odur ki, ardıca buyurur, Və qəniyyün la səxa ələh kə məkanı la nəbtələh. Əgər bir nəfər səxavətli insan, yəni, imkanlı insan ola, amma səxavəti olmaya, o bənziyər buna ki, yer var, amma əkin sahəsi kimi nəzərdə tutulub, amma
münbit şəraitə malik deyir. Yəni, orada məhsul əldə edə bilmirsən, məhsul götürə bilmirsən. Və şabun la tövbət ələh, kənəhrin la ma ələh. Əgər bir cavan ola, elə günahkar ola, günahın nə olduğunu bilə, amma tövbə eləməyə, bunun bənzəri oxşarı buna oxşayır ki, elə bir çay var, kanal var, arx var, amma su yoxdur. Hər su lazım olanda gəlib sən o çaya baxasan, arxa baxasan, kanala baxasan, fayda verməz ki, dərdivə dəyməz ki. Və sonuncusu, imraətun la həya ələh, kətəamin la milhələh. Əgər buyurdu ki, həya yaxşı bir şeydir, amma xanımlarda olsa daha yaxşıdır, xanım ola həyası olmaya, iffəti, isməti olmaya, duzsuz xörəyə bənzər. Yəni, dadı olmaz xörək. Odur ki, bu 6 şey 6 kəsdə olsa daha yaxşıdır ki, Peyğəmbərimiz buyurub, mühüm olan budur ki, 6-sında da bunlar imtihandır. Söz sahiblərində ədalətli olmaq imtihandır, sınaqdır. Alimdə vərə, təqvalı olmaq sınaqdır, imtihandır. Xanımın iffətli, ismətli olması, kasıbın, yoxsulun səbri imtihanıdır, sınaqdır. Varrının Allah verər, bir nəfəri qapıva yollayar. Görüm o, Allah verdiyindən verirsən, yoxsa yox, onun imtihanı olar, sınağı olar. Və hamısı sırayla, odur ki, Allahdan diləyək, Allah bu gözəl günləri Peyğəmbərimizin və İmam Cəfər Sadıq əleyhissalamın bu mövlud günlərini və cümə günlərini bizə mübarək qərar versin inşallah. Allahdan diləyək dünyada Peyğəmbərimizin və məsum imamlarımızın ziyarətini, ıqbada şifaətini bizlərə nəsib eləsin inşallah. Əlbət, bugün mövluddur, bir daha biz sizi və ailənizi, doğmalarınızı əgər eləyə bilsiniz inşallah, gedəndə evə bugün elə hər kəs xanıma, övlada, uşağa fərq eləməz. Bir kiçik də olsa hədiyyə ilə evdə bu nə münasibətindədir? Bugün Peyğəmbərimizin və 6-cı imamımızın doğum günüdür deyə evdə azından ailədə mümkündür. Namaz qılmayan da olsa, xanım hicabsız da olsa, gərək biz İslam qaydalarına uyğun davranaq, İslamın gözəlliyini onlara aşıladaq və onlar İslamın gözəlliyini səndə, məndə görüb onlar hicaba keçsinlər, namaza gəlsinlər. İslam sülh, mədəniyyət və əxlaqi davranışları ilə nümunədir. Odur ki, adımızdan bütün ailə üzvlərinizi də inşallah təbrik eləyərsiniz. Allahdan diləyək, ağamızın gəlişi ilə bu günü keçirənlərdən olaq inşallah. Muhammed o Ali Muhammedə 3 uzalı Muhammedi səlavat zikr elə.